Salam əziz dostlar, bu həftə mənim mətbəximdə bir-birindən ləzzətli yeməklərlə yenə də qarşınızdayım. Çox faydalı, vitaminli Ukrayna şorbası borç. Çuğunduru biraz bol elədim, rəngini görürsünüz necə gözəldir. Pəxrizli olanlar mütləq bəyənəcəyi kolestol salatı. Azərbaycanın hər bölgəsində fərqli hazırlanan, amma mənim ən sevdiyim reseptini hazırlayacağımız kələm dolması. Əlinizlə əti büküb ortaya qoyursunuz və təbii ki, şirniyyatsız olmaz deyib, çox gözəl yer köklü keksini də birlikdə hazırlayacaq. Hə, hazırsanız, gəlin biraz yaxın oturun, keksdən başlayırıq. Bəli dostlar, başlayırıq. İlk öncə keksi başlamadan əvvəl bizə uzun olan işləri görmək lazımdır. Ona qədər də biz borş üçün ətləri qoyaq, bulyon əldə eləyəcəyik. Belə bir sümili ətlərimiz var. Onları əndərirəm qəşəngcənə suya. Onlar orada qəşəng, biz keksi hazırlayana qədər bişsin. Burada bir qazan su ilə daha qoymuşam mən. O da bizim kələmlərimiz üçün lazımdır, kələm dolması üçün. O su qaynayana qədər biz keçək keksin hazırlamağına. Keksin hazırlaması üçün həmişəki kimi mən bütün ərzaqları önümə yığmışam. Niyə görə? Çünki hər dəfə dediyim kimi, ümumiyyətlə şirniyyatı reseptsiz eləməyin, reseptimiz dəqiq olsun. Çünki şirniyyat elə bir şeydir ki, reseptdən gərək şaşmayasız. Deməli belə, burada 125 qram unum var mənim. Orta bir qəlbə eləyəcəm mən bunu, təxminən 20 santimlik qəlbə eləyəcəm mən bunu. Deməli, unu əvvəlcədən, təbii ki, ələkdən geçiririk. 125 qram unumuzu gözəlcənə bu şəkildə ələkdən geçiririk. Bütün ümumiyyətlə quru məhsulları. Deməli, burada soda var. 2 qram soda, 4 qram qabartma tozunu da buradan ələkdən geçirdim gözəlcə. Darçını bura qarışdırıram. Hamısını gördüyünüz kimi bir qabın içinə eləyirəm. 1 qram da təxmini çay qaşığı duz. Bir də vanilin. O da bir 4-5 qram. Bütün ərzaqları ələkdən geçirdik. Burada deməli 75 qram qozumuz var. Qozumuzu da bura əlavə eləyirəm. Təxmini 2 dənə kök var burada. 160 qram eləyir bu. Bu da sürtkəcdən keçirmiş kökdür. Bunları da bura qarışdırıram. Burada 40 qram xaşxaşımız var. Xaşxaşı da bura əlavə eləyirəm. Və gözəlcə bu şəkildə qarışdırıram. Əllə işləməkdən qorxmayın. Əlbəttə ki, amma əllərinizi yuyun. Bunlar qarışdıqdan sonra bunları qoyuruq bir qırağda bizi gözləsin. Biz əvvəlcədən 2 dənə yumurtanın ağını sarısını ayırmışdıq. Sarısından başlayırıq. Sarısını gözəl şəkildə bir qaba çırpma teli də lazım olacaq bizə. Çırpma teli. Bir qaba bunu əndəririk. Qəşəngcənə çırpma teli ilə 65 mg zeytin yağımızı 2 dənə yumurta ilə qəşəngcənə çırpırıq. Bunu gözəlcə qarışdırdıqdan sonra, yəni çox da qarışdırmağa ehtiyac yoxdur. Burada 50 mg balımız var. Bu balı da əlavə edirik bu qarışımın içinə. Süzmə baldır. Gözəl bir şəkildə bunu bir köməkçi qaşıqla bütün balı əndərirsiniz bu qarışımın içinə. Çox gözəl bir menyu hazırladım sizə. Borşun ətini artıq qoyduq qaynamağa. Kələm dolmasının kələmləri üçün suyunu, duzlu suyunu qoyduq. O da ocaqda artıq yavaş-yavaş qaynamağa başlayır. Biz də ona qədər keksimizi hazırlayaq. Amma bu qarışımı eləmədən öncə biz sobamızı açaq. Sobanın hər iki tərəfi üstü 6, 175 dərəcəyə gətiririk. Və hələlik 1 saatlik qoyuruq bunu. O orada qızana qədər bizim keksimiz hazır olacaq və biz onu sobaya göndərəcəyik. Burada 125 qram şəkərimiz var. Bir balaca bunu qarışdırırıq yumurtanın sarısı ilə bala zeytuna. Yenə də çırpma teli ilə, yəni 3-də 1-ini haradasa qarışdırırıq. Və çırpma teli ilə qarışdırmağa davam edirik. Ta ki bir-birinin içinə həll olunmayana qədər. Bu da burada hələlik bizi gözləsin. Belə bir qab lazım olacaq bizə, bizə üçün. Daha öncə bir neçə dənə verilişdə hazırlamışdıq. Yumurtanın, 2 dənə yumurtanın ağını istifadə edirik bizə üçün. Sarısını istifadə elədik. Balla, zeytinyağı, şəkər qarışımında.
Bunu da istifade edip bize için. Bu şekeri daha sonra karıştıracak. Bir balacı yumurtamız kabarandan sonra əlavə edəcəyik şeker tozunu. Artık görürsünüz biraz soft bir hala geldi. Yani şekeri karıştırmanın tam vakti geldi, çattı. Artık bize karşımız da hazırdı. 3 tane böyle bir karşım ortaya çıktı. Demek biz ilk önce ne inirik? Bal, zeytinyağı, bir de ki burada bir balaca şeker var. Onu karıştırırız. Qoza, kökə, una ve diğer erzaklarımıza. Güzel şekilde bir tahta kaşıkla bunu bu şekilde harmanlayın, birbirine kaşıncana yerisin. Çok asan bir yer kökü reseptini sizinle paylaşıram. Biz neyin edik? Bir ilk önce quru erzakları birbirine karıştırdık. Onlardan demeli xaş-xaş olsun, un olsun, yer kökü olsun, demeli vanilin şeker olsun, kabartma tozu, bir de soda. Onları bir qabda karıştırdık, birbirine yedirdik. Ondan sonra koyduk qırağda, o bizi orada gözledi. Daha sonra yumurtanın sarısını, bir balaca şeker, bal, onları birbirine karıştırdık. Ondan sonra qırağda bir yumurtanın ağıyla, iki tane yumurtanın ağıyla bize hazırladık. O bizeni de vaxt geldi çattı o iki tane karışıma karıştırmağımıza. Onu da bu şekilde eyni kaşıkla karıştırmaqdan korkmayın. Ve soft bir bize hazırladım. Çok sert bir bize değil. Çünkü çok serte ihtiyacı yoktu burada. Sadece olarak o bize bir bağlacı bizim keykimize, yani keksimize güzel bir kabarıklık verecek. Bunu bu şekilde alttan yukarı karıştırın. Çok da ezmeyin. Niye göre? Çünkü arasında hava kalsın. Bu cür mayonez şeklinde bir karışım elde edeceğiz. Yani yine dediğim gibi bizeni çok da ezmeyin. Biraz havalı kalsın. Böyle bir 21 santimetrelik bir formuçka olsun. İstiyorsanız sizde böyle varsa bir bağlaca düşüyor olacak. Yani ya da ki böyle bir formuçkada eleyeceksiniz ise bunun çekisini arttırabilirsiniz. Mesela ikiye vurabilirsiniz. Her bir erzak mesela un 125 gram değil 250 gram. Eyni gaydada şeker tozu 125 gram değil 250 gram. Yani bunları ikiye vurup bütün erzakları böyle bir formuçkada hazırlayabilirsiniz. Yani bunu hiç vakti elemeyden korkmayın, çekinmeyin. İnanın ki eyni lezzetli ve eyni tatta keks alınacak sizde. Yani tahminen burada bir 30-40 gram kereyağı var. Bu şekilde bunları, bu kereyağını sürtürüm formuçkamın her yerine ki keksimiz pişende çarpmak asan rahat olsun. Bir de qırağları güzelce kızarsın. Sıra geldi çattı formuçkamızı keks karışımıyla doldurmakta. Şengcana formuçkanı doldurduz yarıya kadar. Onsuz da bu keks şişecek. Bunu gönderdik sobamıza. Təxminən bir 25 dəqiqəli 175 dərəcəyə. Mən sizi daha önceden de öğretmiştim. Keksi necə yoxlamaq lazımdır. Əlinizin altında daima çubuğu bulunsun. Onu keksə batıraraq, keks eğer hazırdırsa tam olarak çıkacak. Eğer ıslaklık varsa, məsələn keks içine yapışırsa, deməli keks hələ tam hazır deyil. Ona göre bir 5 dəqiqə, 10 dəqiqə də atdıra bilərsiniz. Yenə də sizin sobamıza göre. Ətimizin kəfini ayırmağı unutmayaq. Borşun əti uca yavaş yavaş pişməyə başladı. Böyük ailə için eləyəcəksinizsə əgər, əlbəttə ki sümüklü ət götürün. Sümüklü ət çok ləzzətli olur, dadlı olur. İli həm çok xeyirdir, həm də ki bulyona özel bir dad verir. Sıra geldi çatdı bizim kərəm dolmamıza. Kərəm dolmasının suyu artık burada kaynamağa başladı. Buna qəşəngcənə ben duz vırım. Və artık kələmimizə
gözəl bir kələmimiz var. Onu aldıq. Bilirsiniz ki, kələm çox bərəkətli bir məhsul, çox bərəkətli bir ərzaqdır. Deməli, kələm dolmasında da, borşda da istifadə eləyəcəyik. Kələm dolmasına seçdiyiniz zaman kələmi elə seçin ki, o qələmlər bir-birindən ayrılsın qəşəng. Yəni, onun yarpaqları bir-birindən ayrılsın. Daha rahat ayrılması üçün bunun ortasını çıxardacağım bu şəkildə. Görürsünüz ki, bu onun gövdəsini qəşəng kəsəndən sonra kələm yarpaqları qəşəngcənə bir-birindən ayrılacaq. Artıq bu gövdəyi kəsdik və bu şəkildə rahat-rahat, yavaş-yavaş kələm dolmanın yarpaqlarını ayırır ki, zədələnməsin. Onsuz da o tərəfi kəsəcəyik biz, o tərəf bizə lazım deyil. Yəni, ilk dəfə eləyirsiniz əgər, heç də qorxmayın, yəni kələmlər biraz qırıla bilər, çəkinməyin. Onsuz da biz kələmləri orta hissəsini çıxardacaq, onlar da bizə lazım olacaq, qazanın dibinə döşəyəcəyik onları ki, israf olmasın. Və salatda da istifadə eləyəcək kələmimizi, hətta boş spunda da istifadə eləyəcək. Yəni, bu hissəsini belə kəsə bilərsiniz ki, yarpağımız rahatcana kəsilmədən bu şəkildə çıxsın. Ondan sonra bu yarpaqları yavaş-yavaş bıraxırıq bizim duzlu suyumuza ki, onlar orada qəşəkcana pörtsün. Bu suyu daha öncədən qaynatdıq. Duzunu vurduq. İçinə tam olaraq dolsun su və buxar yavaş-yavaş bu yarpaqları qəşəkcənə yumşaltsın. Əgər suyumuz az gəldisə, qorxmayın. Biraz su əlavə eləyib. Bunun tam olaraq altını açmaqdan qorxmayın. Heç vaxtı gec deyil. Bu su buxarı kələmin yarpaqlarını yumşaldığına qədər biz yavaşdan geçirik kələm dolmasının ətini hazırlamağa. Ətini hazırlamaq üçün mən iki növ qıyma götürdüm, mal qıyması və dana qıyması. Ümumiyyətlə, mən xoşlayıram iki dənə qıymanı qarışdırmağa, çünki quzu qıymanın ümumiyyətlə dadı biraz ağır olur. Ona görə mal qıyması ilə qarışdıranda biraz onu ağır dadı azaltmış oluruq. Deməli, yarım kilo burada quzu qıyması var, yarım kilo da dana qıyması var. Belə bir düyümüz var, burada təxmini 3 yemək qaşığı düyümüz var. Onu qəşəngcənə bir yaxalayayım. Suyunu gözəlcə süzdükdən sonra düyünü qəşəngcənə yuduq, qəşəng suyunu süzdük və bunu da əlavə edirik bizim ətimizə. Bu burada bizi gözləsin. Biz buna qədər bunun içində qəşəngcənə bir baş soğan doğrayaq və göyərtiləri bir-bir dadlandırmaq üçün o qıymanı, kələm dolmamız çox ləzzətli olsun deyə içinə doğrayaq. Yəni, mən ümumiyyətlə ət maşından soğanı buraxmağı çox da tərəfdarı deyiləm. Xoşlayıram ki, soğan biraz diri qalsın. Ona görə siz istəsəz daha da rahatı ət maşından evdə özünüz də keçirdə bilərsiniz. Qıymaları keçirdiyiniz zaman soğanı da keçirdə bilərsiniz. Mən bu şəkildə yavaş-yavaş çox xırda doğrayıram soğanlarımızı. Həmişə deyirəm, yenə də deyəcəm sizə ki, mətbəxə girməkdən çəkinməyin, qorxmayın, girin hətta. Çünki yemək bişirmək doğrudan da insanı rahatladır və böyük bir zövqdür. Yəni, siz mətbəxə girsəz, həmişə, belə deyim də, ondan sonra mətbəxə can atacaqsınız girməyə və yeməkləri hazırlamaq. Gördüyünüz kimi, bir baş soğanı mən içinə doğradım, bir baş soğanı da ayırıram bir qırağa bu şəkildə. Daha sonra mən onu istifadə eləyəcəm kələm dolmasının sousuna. Bu burada hələlik bizi gözləsin və keçirəm bizim kələmlərimizin artıq səsi gəlir. Bəli, artıq pörtdü bizim kələmlər. Bunların yavaş altını azaldırıq və bir süzgəcə yavaş-yavaş yığırıq. Dənə-dənə yarpaqları. Yəni, qorxmayın, əgər əzilən yarpaq varsa, kəsilən yarpaq varsa, yenə də dediyim kimi. Önəmli olan, lap xırda-xırda olmasın. Onları bükdüyü zaman birləşdirə bilərsiniz. Əsas odur ki, tam bişməsin, bir balaca diri qalsın kələmlər. Bir də ki, onsuz da o zədələnən kələmlər və yaxud da bütün olan kələmləri biz yığacaq kələm dolmasının altına döşəyəcəyi, daha da ləzzətli olacaq. Bunları qəşəkcənə soyuq suyun altında yaxalayırıq gözəlcənə. Soyuq su artıq o bişmə prosesini dayandırsın.
Biz soğanımızı qarışdırdıq, düyümüzü qarışdırdıq ətə. Bir də şüt. Bir balaca cəfəri. Yəni mənim zövqümə görə keşni, şüyü, cəfəri ümumiyyətlə dədə babadan kələm dolmasına onları vururlar. Hər bölgədə ümumiyyətlə bilirsiniz ki, kələm dolması fərqli-fərqli hazırlanır. Şirin kələm dolması var, doşabla hazırlanan, şabalıqla kələm dolması hazırlayırlar. Mənim sevdiyim heyva ilə də bugünkü hazırladığım kələm dolmasını mən sizə heyva ilə hazırlayacağam. Yəni heyvanın ətri, heyvanın ona dadı, yəni qatacağı dad bambaşqa cür olur. Onun üçün heyva sevirsinizsə əgər, özəlliklə kələm dolmasında onu istifadə eləməkdən çəkinməyin, qorxmayın. Yəni, çox ləzzətli alınır. Mən ən sevdiyim kələm dolması hələ heyva ilə olan kələm dolmasıdır. Qərətlərimizi də qəşəkcənə doğradıq. Təxminən yarım dəstə keşnik, yarım dəstə şüyüd, yarım dəstə də petruşka var, yəni cəfəri var. Onları gözəlcənə xırda-xırda doğradıqdan sonra bir qaşıq alırsınız. O qaşıqla ətinizi gözəlcənə bu şəkildə qarışdırırsınız. Üç bol çimdik duz. İki qaşıq qəşəngcənə istiyot. Mən baharat sevdiyim üçün bilirsiniz, hər dəfə bunu vurğulayıram. Yəni sarı kök duz istiyot ümumiyyətlə xoşladığım baharatlardandır. Yəni sarı kökü çalışıram tez-tez istifadə edim. Ümumiyyətlə çox yeməklərdə istifadə edim. İstər suplar olsun, istər qıymada olsun, istər qovurmada olsun. Həm gözəl rəng verir, həm də gözəl dad verir. Həm bilirsiniz ki, çox faydalıdır. Ümumiyyətlə çox soruşurlar məndən ki, evdə yemək hazırlayırsan və ya hazırlamırsan. Çox şükür mənim anam da çox gözəl yemək hazırlayır, yoldaşım da çox gözəl yemək hazırlayır və mənim qaynanam da aşbazdır və ona görə yeməkdən körlük çəkmirik. Və onlar da evdə hər dəfə yemək hazırlayanda xüsusən də vurğulayırlar ki, insanın əli yeməyə dəyməlidir. Dəyməlidir ki, bütün bu enerji, ləzzət insanın əlinin duzundadır. Elə belədən deməyiblər ki, insanın əlinin duzundan çox şey asılıdır. Əlbəttə ki, vurğulamaq lazımdır ki, insan əllərinə, ümumiyyətlə gigiyenasına diqqət eləməlidir, əllərini tez-tez yumalıdır və təbii ki, də qurutmalıdır. Yəni, sadəcə yumaqla olmur, yumaqdan sonra mütləq və mütləq qurutmaq lazımdır. Artıq dolmalıq ətimiz hazırdır. Kələmimizin də suyu gözəlcə süzüldü, soyudu kələmimiz. Kələmimizi gözəl şəkildə dolma üçün ayıraq. Yəni bu cür ortalarını kəsirsiniz kələmin, bu qalın hissəsi bizə lazım deyil. Olmayan hissələri qoyuruq bir qırağa. Əgər verilişin ortasından bizə qoşuldusa və ya reseptləri qaçırdısa heç də üzülməyin, sosial mediadan bizə yaza bilərsiniz. Yəni sosial mediadan bütün yazdıqlarımızı çalışırıq, cavablandıraq, cavabsız qoymayaq. Əgər verilişi qaçırdısa yenə də üzülməyin, veriliş bitər-bitməz dərhal həm resepti, həm də ki, verilişin özü YouTube-da paylaşılır. Ona görə girib YouTube-dan da bizi izləyə bilərsiniz. Mən belə bir tava götürdüm. Yəni, tavada bunları qat-qat saracam, amma sarmadan qabaq. Mən bu kələmləri, yəni qalıq kələmləri alta yığıram ki, kələm dolmamız həm yanmasın, həm də gözəl kələmlər daha sonra yiyilə biləcək hala gələcək. Yəni, kim pəhrizlədirsə, yəni bu kələmləri kələm dolmasını deyil, bu kələmləri yiyə bilər. Yəni bu şəkildə altına sərirəm ki, kələm dolmamız yanmasın. Qəşəngcənə kələmləri düzdüyü altına kələm dolmasını başlamadan öncə mən onun sosunu hazırlayayım. Üzərinə dökəcəyim o sosu hazırlayayım. Onun üçün mənə belə bir taba lazım olacaq, bir balaca bitki yağı. İstəsəz kərə yağı da istifadə edə bilərsiniz. Bu artıq sizin seçiminizə bağlıdır. Mən zeytun yağı tərcih edirəm. Bir balaca qəşəng. Az öncə doğradığımız soğanı burada zeytun yağında qovuracam. Yəni dediyim kimi istəsəz kərə yağı da istifadə edə bilərsiniz. İstəsəz hər hansı bir bitki yağı da istifadə edə bilərsiniz. Mən bilmirəm, kələm dolmasında özəlliklə zeytun yağını çox xoşlayıram. We'll be right back.
Soğan qızardanda şəkər bırakmağa başlayır ve o şəkər bir balaca şirinlik verir soğana ve karamel halına gelir soğan, rəngi değişir. Çok sevirəm ben onu. Artık rəngi değişmeye başladı, bir balaca sarı kök əlavə edeyim. Görürsünüz necə gözəl rəng aldı, dərhal soğan. Ve artık yavaştan biraz azaldı ve doğranmış önceden təxminən bir iki dənə pomidor var burada doğranmış. İstəsəz tomat pastasını da istifadə edə bilərsiniz. Yəni tomat əzməsini istifadə edə bilərsiniz. İstəsəz doğranmış pomidor da istifadə edə bilərsiniz. Məndə burada bir balaca var. Çox qarışdırmayacağım. Tomat əzməsindən təxminən bir yemək qaşığı bura əlavə edirəm. Ve tabii ki bir balaca duz əlavə edirəm buna baharatlardan. İki çimdiyi hardasa. Ve qarabiber. En sevdiğim qarabiber. O da bir iki çimdiyi tam olarak kifayet edir. Siz eğer acılı sevirsinizsə bir balaca kırmızı istiyor da karıştıra bilirsiniz. Ben kerem dolmasını o kadar da acı sevmiyorum. Ona göre karıştırmayacağım ama siz karıştıra bilirsiniz eğer sevirsinizsə. Biraz pul biber veya da kırmızı acı biber karıştıra bilirsiniz. Artık sosumuz hazırdır. Deməli, kələmimiz də hazırdır. Yavaş yavaş keçək bunların bükmə prosesinə. Bunun altını artıq mən azaltdım. Sosumuzu çox qovurmayacağım. Çünki o kələm dolmasında da artıq qovurulacaq. Ehtiyac yoxdur çox qovurmaya. Alırıq belə yarpaqları. Mən xırda xoşlayıram kələm dolmasını. Xırda-xırda bükəcəm. Siz əgər böyük xoşlayırsınızsə, kələmləri də ona görə böyük doğraya bilərsiniz. Və yaxud da kələm yarpaqlarını bir-birinə qarışdırıb o şəkildə biraz böyük eləyə bilərsiniz. Mənim maksimum en sevdiğim ölçü bu ölçüdədir. Bunları bu şekilde düzeceğim, tam yuvarlak olsun. Yani bu şekilde onu ortaya elinizle eti büküp ortaya koyursunuz. Ondan sonra güzel şekilde kerem dolmasını bu şekilde bükürsünüz sıx sıx. Yani esas odur ki sıx olsun, güzel olsun. Yani elinizle de güzelce bunu sıxın. Bəli dostlar, artık kərəm dolmam demək olar ki ocağa gedməyə hazırdır. Bunun sosunu bir balaca sulandırdım. Yəni bir stəkan su əlavə elədim və üzərinə döktüm. Gözəlcə kərəm dolmalarımı düzdüm və heyvaları bu cür düzürəm həm arasına, həm bax bu şəkildə arasına da düzə bilərsiniz. İstəsəz yuvarlaq şəkildə də düzə bilərsiniz. Bu yenə də sizin zövqünüzə bağlıdır. Yəni gözəlliyi sevirsinizsə bu şəkildə düzə bilərsiniz. Bu cür kələmlərin arasına heyvalarınızı qoya bilərsiniz. Bəli dostlar, dolmam artıq hazırdır, ocağa qoya bilərəm, amma ocağa qoymadan öncə belə bir qab üzərinə qoyacağam, gözəlcə onu bastıracağam. Görürsünüz, aralardan suyu da çıxır və ocağın üzərinə bunu gətirəcəm və ocağı ilk öncə gür açacağam, bir balaca dolmanı qaynadandan sonra alacağım vamxoda. Artık dolmamızı da koyduk. Keksin de sesi geldi. Görək hazır mıdır? Bəli, əzizlər. Artık keksimiz de hazırdır. Götürüp bunu bir kenara koyuram. Burada bir balaca soyusun ki, qəlibdən rahat rahat mən onu çıxarda bilim. Buna kadar isə mən başlayıram borş spun hazırlamağını. Borşun bulyonu artık hazırdır. Bircə ətini yoxlayacağım. İstədiyim kimi yumuşaldı mı? Eğer istediğim kimi yumuşaldısa, demeli supa devam edə bilərik. Bəli, istediğim kimi yumuşaldı. Su için bir qazan götürürəm. Çox eləməyəcəm. Ona göre supum için bu qazan tam olarak yeterlidir.
altını açıram. Alıram yavaş koda. Biraz bitki yağı. Yani en sevdiğim suplardan biriydi borş supu. Bilirəm ki, bəzi insanlar borş supunu sevmirlər. Bəzi insanlar, məsələn, ümumiyyətlə tərəvə sevmirlər. Özellikle de uşaqlara borş yedirmeyi biraz çətin olur. Bəzən onu ümumiyyətlə sup burğunu deyirlər, sevmirlər. Mən bu arada bir balaca bitki yağı ilə kərə yağını qarışdırım. Çünki sevirəm həm bitki yağını, həm kərə yağını supda. Özellikle de vurguluyorum ki, uşaqlarınızı mətbəxə sizden bir yerde təşviq ediyor. Niye göre? Çünkü təşviq elədiyiniz zaman onlar bişirdikleri yemeği dadına bakmak isteyecekler mütləq. Ve ona göre de hem bişirecekler hem de yiyecekler. Yani yemek problemimiz varsa eğer, uşaqları yedizdirmek problemimiz varsa eğer, benim de evladlarım var. Ben de bilirim ki, uşaq büyütmek ne olan bir şeydi. Bu arada onları da buradan öpürüm, qucaqlayıram, salamlayıram. Onlar Bakıda bu dəqiqə mənsiz darıxırlar. Ama darıxmasınlar, inşallah tez bir zamanda Allah'ın köməkliyindən qovuşacağıq bir-birimizə. Artıq yağımızın səsi gəlməyə başladı. Demək olar ki, yağımız qızıb. Borş üçün biz mətbəxdə buna zajarka deyirdik də Rusça. Deməli, bunun qızartma prosesinə. Mən ümumiyyətlə çox qırmızı borş sevirəm. Bilmirəm siz necə. Soğanlarımı bu arada yağa buraxıram. Onlar orada qəşəngcənə qovrulsun. Yəni qırmızı borş olmağı üçün çuxunduru bol tutmaq lazımdır. Yəni yer kökünü biraz az vurmaq lazım. Çünki yer kökü çuxundurun rəngini öldürür. Bu arada 2 diş sarımsaq da əlavə edeyim borşuma. Bilirsiniz ki, sarımsaq çox faydalıdır və antibiotikdir. Bu arada xatırlatmaq istəyirəm ki, kim ki bizə yeni qoşulubsa, bol kələmli menyumuz var bugün. Yəni kələmi hər yerdə istifadə elədik. Sadəcə olaraq keksdə yer kökündən istifadə elədik. Bütün yeməklərimizdə kələm istifadə elədik. Kələm çox faydalıdır. Özəlliklə pəhrizdə olan insanlar bunu çox gözəl bilirlər. Həm maddə mübadiləsində çox insana kömək olur. Həm də ki, bilirsiniz ki, kələm ümumiyyətlə insan orqanizmə çox faydalıdır. Yəni kələm suyu olsun, istər şirəsi olsun, çox faydalıdır. Yəni bəzi insanlar hətta mədə bağırsaq problemləri olanda, məsələn mədə yazması deyirlər də, yarası olanda özəlliklə də kələmin suyundan istifadə edirlər. Amma əgər sizə kələm köp verirsə əgər, heç də narahat olmayın. Biraz cirəyə, yəni dənə cirənin içinə qaynar su tökün. Bir 10 dəqiqə onu gözlədin, daha sonra o suyu için və yaxud da şüütlü bir su eləyin. O şüütlü suyu için ki sizin o köpünüz geçsin. Yəni bəzi insanlarda çünki kələm köp verə bilər. Ona görə mən dediyim kimi eləsəz köpdən azad olacaqsınız. Bunlar burada gözəlcə qovrulana qədər mən ümumiyyətlə böyük sürtkəçdən keçirtməyi sevmirəm. Bir ədəd böyük köp götürürəm, xırda sürtkəçdən onu keçirəcəm gözəl şəkildə. Çünki xoşlayıram ki, borşda bütün ərzaqlar belə xırda-xırda olsun, yəni həll olunsun. Yəni hiss olunmasın, çox dişə gəlməsin. Kələmimiz artıq hazırdır. Onu da göndərirəm qazana. Qəşəngcə soğanla orada qovrulsun. Altını bir balaca azaltdım. Ki nə kələmimiz, nə soğanımız yanmasın. Hələ eyni sürtkəcdən dediyim kimi çuğunduru bol-bol eləyəcəm. Çünki xoşlayıram belə al qırmızı olduğu rəngdə. Hətta daha çox bordo rəngə çəkdiyi zaman borş, çoğundur bol olduğu zaman həm rəngi, həm dadı da çox ləzzətli olur. Artıq çoğundurumuz da rəndədən geçirdik, sürtkəçdən geçirdik və İki dənə çuğunduru, yəni dediyim kimi də bol qırmızı olacaq bu sup. İki dənə çuğundurumuzu bura əlavə elədik. Borşun ləzzətli olmağını istəyirsinizsə əgər, çox yox. Bir qaşıq şəkər əlavə edirsiniz bu çuğundurla soğanın.
bir dolu kaşık şeker alabilirsiniz. Bir balaca şirini çıkacak. Bazıları sirke de vururlar. Ben sirke vurmuram. Yani sadece olarak şeker tozundan kifayetlenirim. Onda boş çok lezzetli olur. Çundurumuz, soğanımız, kökümüz güzelce kızardı. Kelemin vakti geldi, çattı. Yani ben kelem çok vurmayacağım. Az bir şey vuracağım. Çünkü o kadar da kelemi borçta sevirem ama o kadar da değil mesela. Borçta çuğunduru daha çok sevirem. Çuğundur, kök, soğan daha çok sevirem. Bəzi insanlar var, birbaşa kələmi məsələn həm suyun içinə vura bilər, belə də eləyə bilərsiniz. Mən istəyirəm kələm bir balaca burada rəngini də alsın. Daha sonra bulyonu bunun içinə qarışdıracağım. Kələmi gördüyünüz kimi çox incə doğramışam. Baxmayın ki burada məsələn çuğundur, kök bir-birinə girib, bulyon bura qarışandan sonra onların hamısı ayrılacaq və dənə-dənə duracaq burada. Sıra gəldi çatdı, bir qaşıq sadəcə olaraq turşuluq üçün. Tomat əzməsini qarışdırıram. Altını biraz gür açıram və bir balaca bunları gür alovda qovururam. Bunlar burada qovurulana qədər, çuğundur rəngi kələmə geçənə qədər mən bu arada kartofu artıq doğrayım. Kartofu bir balaca iri doğrayacağam. Yəni borçda ümumiyyətlə iri-iri doğranılır, amma mən yenə də alışdığımız borçdan biraz daha xırda eləyəcəm kartofları. Yəni çox səliqəli görsənsin. Çox böyük, çox da xırda olmasın. Yəni, nə çox böyük, nə çox xırda olmasın. Orta kub şəklində doğrayıram. Ümumiyyətlə, bizdə məsələn hazırlananda bəzən hətta yarım kartof qoyulur. Anam məsələn, bəzən kartofu 4 yerə bölür, elə də xoş deyirəm, amma kartof bu şəkildə də olanda heç də pis deyil. Bunları əlavə edirəm artıq bura. Və bulyonu əlavə edirik. Borşumuza ət suyumuz çox gözəl alındı. Ətlər qalsın hələlik bunun içində. Su əgər az alındısa, biraz əlavə eləməyin heç bir qorxusu yoxdur. Əlbəttə ki, biz hələ ədviyyatları vuracaq bura. Görsünüz necə bol tərəvəzli, gözəl bir rəng alındı. Azacıq biraz su da əlavə eləyik içinə. Mənə görə tam olaraq yetər bu. Çünki mən xoşlayıram dediyim kimi də bol tərəvəzdə olsun borşumuz. Sıra gəldi çatdı baharatlara. Biraz qara istiyot dənə-dənə bunun içinə əlavə edirəm. Çox deyil. 5-6 ədəd qara dənə biber. Biraz duz əlavə edeyim. Daha sonra dadına baxacağım. Duz əgər az olsa yenə də qarışdırarıq. Yəni, çox duzun ziyanı var, amma az duzun ziyanı yoxdur. Dəfnə yarpağı, qurudulmuş gözəl dəfnə yarpaqları var. Mən artıq bunları yub quruduram, siz də evdə elə eləyirsinizsə, yəni yumağa ehtiyac yoxdur. Amma əgər siz onları almışsınızsa dükkandan, mütləq yuyun, elə qurudub saxlayın. Dəfnə yarpaqlarımızı da əlavə elədik. Sıra gəldi çatdı ətlərə. Ətləri deməli, gördüyümüz kimi artıq sümüydən ayrılıb, bu sümüyün iliyini də mən içinə əlavə edirəm borşun. Bu sümüyü çıxardıram və ətləri bu şəkildə ayıraraq bir-birindən əlavə edirəm bizim borşumuzu. Onsuz da onlar orada içində qaynayacaq və bir-birindən qopacaq. Amma bu ili sümüyü çox gözəl ləzzət qatacaq bizim borşumuza. Onsuz da onun bütün dadı ləzzəti çıxdı borşumuza. Və onun yağı da əlavə bir dad verəcək borşa. Bəzi insanlar var ki, ümumiyyətlə borşu ətsiz yiyirlər. O da çox gözəldir, onu da sevirəm. Amma biz Azərbaycanlılar ət sevdiyimiz üçün, ümumiyyətlə Türk milləti ət sevdiyi üçün, yəni ətdən yan gedmirik və borşumuzu da bol ətdə edirik. Baxmayaraq ki, bu Ukrayna supudur, Ukrayna şorbasıdır. Artıq Sovetlər Birliyində iç-içə yaşadığımız üçün hamımızın evində bişən milli bir şorbaya dönüşdü bu.
Dostlar artık su kaynamaya başladı. Son tadına bakacağım. Duzu istiyordu. Duza istiyota ihtiyacı var. Biraz da duz diyelim bunu güzelce. Biraz da karabiber bırak. Yani karabiber yine de öz tadını çıkartacak ama ben yine de toz karabiber de vurmaktan hoşlanıram, çekinmirəm. Siz karabiber hoş deyirsiniz eğer, əlavə edin. Tam oldu. Duz istiyot istediğim kimi oldu. Qaldı nöqtəsini qoymaq. Cəfəri mənə görə borşun ən önəmli ərzaqlardan, ədviyyatlardan hətta biridir. Çünki bilirsiniz ki, təzə ədviyyatlar var, yəni tər ədviyyatlar var, bir də quru ədviyyatlar var. Göyərtlər tər ədviyyat olaraq geçir və borşa çox özəl bir dad verir. Bu arada hatırlatmak istedim ki, bizim verilişimiz Qardaş Ölkə Türkiye'de hazırlanır. Türkiye'nin İstanbul şehrinde. Ve bazen de dil çaşır, Türk sözleri istifadə edir. Buna göre inşallah üzürü sayarsız. Yani insan biraz çok, özümü tərif edemek istemiyorum, biraz çok dil bilen de bazen insan çaşdıra bilər. Bəli, bunları artık supumuza bu şekilde karıştırıram. Yani həmişə deyirəm sizə ki, mən saplağı istifadə eləməkdən çəkinmirəm. Saplağı hətta çox sevirəm. Göyərtinin saplağını. Özellikle de suplarda o biraz yumuşalır, belə dişə gəlir, çox hoşuma gəlir. Əgər siz de sevirsinizsə, saplağı mütləq və mütləq istifadə edin. Borşumuzun göğertisini de əlavə elədik. Bir baxaq görə göğertidən sonra dadı nə yerdədir. Tam istediğim kimi oldu. Sadəcə olaraq bilirsiniz ki, borş ümumiyyətlə dadlı olur nə vaxtı? Bir bağlaca, bir 10 dəqiqə, 15 dəqiqə, ən gözəli yarım saat biraz qırağda qalandan sonra artık bütün o dadlar bir-birinə işləsin və çox ləzzətli olacaq. Artıq mən bunun altını azaldıram. Özünə gələnə qədər biz də salatımızı hazırlayaq. Son reseptimizi hazır elədiyi koslo salatı bilirsiniz. Ama ben alıştığımız gibi mayonezsiz elədim onu. Limon suyuyla bir de zeytinyağı ile elədim. Pəhrizde olanlar beni çok güzel anlayar. Ve pəhriz zamanı bu salattan tez-tez istifadə edəcəklər diye düşünürüm. Bunun içine biz kök, kələm, biraz şüt, bir bağlaca üzümü ama isti suda istadaraq üzümler bir bağlaca yumuşandan sonra eğer təzə üzüm varsa təzə üzüm de istifadə edə bilərsiniz. Yani tumsuz olsa daha güzel olar. Limon suyu, zeytinyağı bu kadar asan. Tabii ki de baharatlar. Duz istemişsiniz, duz da vurmayabilirsiniz. Her şeyi karıştırdım. Kaldı sadece olarak zeytinyağı ve karıştırma. Bugünkü bütün reseptlerim artık hazırdı. Yavaş yavaş süfremizi kurmağa geçebilirim.
Ha, geldik günün sonuna. Süfremiz hazırdı, yemeklerin kokusu inanılmaz güzel gelir. Bugüne tam mevsimine göre bir menü hazırladık. Kerem çok bereketli bir terevez olduğu için demek olar ki bugünkü bütün yemeklerde ondan istifade edildik. İlk Malatin'den güzel bir borş. Onun dadına bir bakım. En sevdiğim çorbalardan biri diyebilirim. Her defa Azerbaycan'a gelende, Bakı'ya gelende anama hemşe diyorum ki bana borş hazırlasın, sağ olsun hazırlayır. Kaynanam da çok güzel borş hazırlayabilir, anam da. Yani ona göre onların eline bakıp ben de çok güzel bir borş hazırladım bugün sizinle, bu resepti paylaştım. Dadı inanılmaz güzel oldu. Çuğunduru biraz bol eledim. Rengini görürsünüz nece güzeldi. Bu renk en sevdiğim renklerdendi. Yani borş gelende özellikle buna dikkat ediyorum ben. Ardından çok yüngül, bir o kadar da asan ve o kadar da hayırlı mayonezsiz kuru kişmişli kolesto salata hazırladım. Mayonezli hazırlamak isteseniz eğer bilirsiniz ki bir önceki verilişte ben evden nece mayonezin hazırlamağı sizinle paylaşmışam. Ama bu tam olarak pehrizde olanların bir salatıdır. Çok güzel. Yani pehrizde değilsinizse de eğer evde bu salatı hazırlayın yiyin. Yemeklerin yanında inanılmaz güzel. Keçirik kelemin dolmasına. Kerem dolmamız yani Azerbaycan'ın meşhur bir yemeği. Herkes evinde hazırlayır bu yemeği. Her bir bölgede cürbəcür hazırlıyor bu kerem dolmasın. Yani şabalıkla hazırlayan var, biraz şirini olanı var. Yani fərqli var da var. Ama benim sevdiğim resept, mesela bu resepti heyva ile hazırlanan kerem dolması. Tam olarak özde mevsimine düştü. İki kıymanı özde karıştırdım. Bir bağlaca katıqdan götürürüm, bir bağlaca heyvadan götürürüm. Hamısını birbirine karıştırdım. Çok güzel. Düyüsü, baharatları, duzu istiyordu. Tam hamısı yerindeydi. Heyva da bir bağlaca turş meze şirini bir dal verip dolmaya. İnanılmaz güzel oldu. Bunu o cür hazırlamada prob edeyim. Bazen turşu da koyular içine. Ama heyva çok güzel yaraşır buna. Yer köklü bir keks. Bakın görünüşüne inanılmaz güzeldi. En önemli nokta da neydi? Haşhaş. Biz bunun içine haşhaş karıştırdık. Yani haşhaş inanılmaz yaraşır buna. Evde hazırladığı zaman haşhaşla bir bakın dadına. Göreceksiniz ki o haşhaş adamın ağzında partiyanda nece güzel dad emere gelir. Çayın yanında çok güzel gelir. Bu reseptle evde hazırlayın. Sizin formuçkanız eğer balacadırsa benim reseptini ikiye katlayın. Yani benim formuçkam biraz balacaydı. Ona göre ben resepti balaca formuçkaya göre hazırladım. Ama siz 24 santim formuçkaya 2'ye vurabilirsiniz. 30 santim formaya hatta 3'e vurabilirsiniz. Çok güzel bir keks alınacak. Evde hazırlayın. Çok asandı ve o kadar da lezzetlidir. Bu veya önceki verilişleri ve reseptleri kaçıranlar YouTube kanalımdan tekrarını izleyebilir. Sualınız olsa beni YouTube, Instagram veya Facebook'tan yazabilirsiniz. Bir de buradan Gence Mehran'a salam göndermek istiyorum. Balaca balamız Instagram'dan bana yazmıştı ve inanılmaz beni duygulandırmıştı. Benim balalarım içinde olmakla Allah bütün balaları korusun. Mehran'ın valideyni olan Mehrin Hanım'dan xayiş eləmək istəyirəm ki, Mehran'a izin verin ki, mətbəxə girsin, gözəl şeylər hazırlasın, sizə ən azından yardımcı olsun. Böyüklərimizin əllərindən öpürəm, balacalarımızın isə gözlərindən öpürəm. Uca Allah sizləri qorusun, bərəkətiniz bol olsun.